Xoş gördük dəyərli dostlar. Xırdalan şəhərində 2-ci Milyonerlər məhəlləsində belə bir evimiz çıxıb. 2 mərtəbəli, 3 otaqlı həyət evimiz satışa çıxarılıb. Bu evin üz görünüşüdür. Bax, belə bir üz görünüşüdür. Mükəmməl bir evdir. Keçək evin içərisinə. Xırdalan şəhərində yerləşir. Bayaq izah elədiyim ki, 2-ci Milyonerlər məhəlləsində 3 otaqlı, aşağıda mətbəx, bura onun xudmanı həyət yeridir. Yəni, pal-paltar asa bilərsiniz. Kombi xətlərinə qədər çəkilib, sayğaclar hamısı qoyulub. Sənəd qiymətləndirmə ixtisas layihədir. Kommunallar notariusla asan xidmətdə adınıza keçiriləcək. Və bu evə sahib ola bilərsiniz. 2 mərtəbəlidir. Burada mətbəx hissəsi yığılıb, hazır vəziyyətdədir. Bura onun sanitar qovşağıdır. Bu hissə. Aksesuarlar qoyulmur. İnşallah bu evi kim alırsa ev sahibinə danışır. Burada aksesuarlarını da qoyulmaq olar. Bura pilləkənin altıdır. Qaladovka kimi balaca artıq əşyalarınızı yığa bilərsiniz. Burada onun zal hissəsidir. Pərdələrinə qədər, lüstrlarına qədər hamısı qoyulub. Ha, belə bir xudmanı zalıdır. Qiyməti izah edəcəm sizə. Bu saat qiymət 72 min manatdan ilkin olaraq satışa çıxarılıb. Real müştəri olarsa qiymətdə ev sahibi tərəfindən endirim olunacaq. Keçək evin yuxarısına. Oranı da çəkib sizə təqdim eləyək. Buradan pilləkənlə qalxdıq. Bax belə. Burada da 2 otaqdır. Ayrı-ayrılıqda 2 otaqlardır. Pəncərələrin qarşısı açıqdır. Bura bax belə bir böyük bir yataq otağıdır. Gələcəkdə buranı zal kimi də istifadə eləmək olar. Aşağını yataq otağı kimi istifadə eləmək olar. Burada onun ikinci böyük bir yataq otağı. Kombi xətləri hamısı çəkilir. 3 otaqlı, 2 mərtəbəli həyət evimizdir. 8 nömrəli məktəbin tam yaxınlığında. Kanalımıza abunə olun, videonu bəyənin. Bu ev barədə kimin nə sualı varsa bizdən əlaqə saxlasın. Sağ olun.